Bakıda təşkil edilən bədii gimnastika üzrə 39-cu Avropa çempionatının qalibi adını qazanan Azərbaycan qrup hərəkətləri komandasının mətbuat konfransı keçirilib. Milli nümayəndələri Güllü Ağalarzadə, Leman Əliymuradova, Kamilla Əliyeva, Zeynəb Hümbətova, Elizaveta Luzan və Dariya Sarokina fikirlərini bölüşüblər. Onlar Azərbaycandakı qitə birinciliyində uğur qazandığı üçün xoşbəxt olduqlarını söyləyiblər. Gimnastlar daim bir-birlərini dəstəklədiklərini və bu nəticənin komanda şəklində əldə edildiyini vurğulayıblar. Millinin məşqçiləri Siyana Vasileva, Yevgeniya Vilyayeva və Kamil Quliyev də komandanın çıxışını yüksək qiymətləndirib. Ancaq onlar bu uğurun geridə qaldığını, artıq gələcək yarışlar barədə düşündüklərini deyiblər həmişə özləri ilə, öz problemləri ilə, öz qorxusu ilə yarışırlar və bu heç bir halda. Həmişə qorxularımızla yarışırıq, rəqiblərə baxmırıq, amma hansı səviyyədə olduğumuzu görmək üçün onların fəaliyyətini təhlil edirik. Çempionat bizim üçün uğurlu alındı. Doğma arenada çıxış etmək həmişə çətindir, ancaq belə də daha yaxşısını edə bilərsiz. Açığı birinci il haqqında düşünmürəm. Sadəcə öz işimi görürəm. İdmancılarının psixoloji hazırlığının qaydasında olması üçün əlimizdən gələni edirik. Çox növçülükdə də qalib gəlmək kündə. Bunun üçün çox çalışmaq lazımdır. Çatənliklərə çox diqqət yetirərik. Məşqlər bizim üçün çətindir. Ümid edirəm ki, Dünya çempionatında daha yaxşı çıxış edəcəyik. Lakin yarış yeridə qaldı. Hər şey yenidən başlayır. Hələ ki ifariyadayıq. Zala daxil olduğumuz zaman başqa hədəfə doğru gedəcəyik. Avropa çempionatının qızıl medalı artıq arxada qalıb. İndi bundan zövq alırıq. Məncə komanda buna layiqdir. Fərdi yarışlarda bürünc medalə sahib çıxan Zöhre Ağamirova isə növbəti hədəflərindən danışıb. Bu Avropa çempionatına çox ciddi hazırlıq gedirdi. Hər gün məşq edirdim, hər gün çalışırdım. Hədəfim öz proqramlarımı yaxşı yerinə yetirmək idi, finala vəsiyyə qazanmaq idi və mən bunu bacardım. 3 dənə finala vəsiya qazandım və ən əsası medalə layiq görüldüm. Xatirədadakı Azərbaycan gimnastika tarixində qrup komandası ilk dəfə Avropa çempionatının qızıl medalını qazanıb. Bundan başqa gənclərdən ibarət qrup komandamız çox növçülükdə və 5 topla yarışlarda böyüklərdən ibarət kollektivimiz çox növçülükdə. Zəhra Ağamirova isə topla hərəkətlərdə bürünc mükafatə layiq görülüb.